Sağlamlıqla bağlı yüzlərlə sualımız var. Bütün suallara 31 illik iş təcrübəsi olan həkim, Johns Hopkins Universitetinin təlimçisi, terapevt Aqil Axundov cavab verəcək. İsti suyun üstündən soyuq su içməyin ziyanı var? Yadınızdadırsa əgər, Baharın 17 anı filmində Professor Prechner'i Türk qəhvəsi ilə qonaq edirlər. Qəhvənin içilmə qaydası məhz bax bu sualda yazıldığı kimidir. Çox balaca bir stakanda kofe və onun yanında eynən bir o qədər də soyuq su. Amma bu şərtlə ki, soyuq su tökülmüş stakanın divarları bir qədər tərləmiş olsun. Bu Türk qəhvəsinin tarixi orta hesabla Sultan Süleymanın vaxtına gedib çıxır. Artıq 5-6 əsrdən artıqdır ki, Türk qonaqpərvərliyində yerini almış adətlərdən biridir. Sanki diqqətinizi ona cəlb eləmək istəyirəm ki, həm soyuq suyun, həm də qəhvənin, bildiyimiz kimi soyuq su, soyuq qəhvə isə bir qədər qaynar olacaq. Amma onların miqdarı praktik olaraq qurtumla ölçülür. 5-6 qurtum səviyyəsindədir. Bu qaydada içincə heç bir ziyan etməyəcək. Amma siz birdən-birə 5 stakan soyuq su, 5 stakan isti su içmiş olsanız, əlbəttə ki, bunun sizə bir ziyanı olacaq. Soyuğunuzu, istinizi özünüz təyin edin. Öz sağlamlığınıza uyğun olaraq hərəkət edin. Nuş olsun.